Salamlar dostlar, bugün yine gördüğünüz kimi yine PUBG Mobile oynuyoruz kardeşimle. Gördüğünüz kimi dostlar, Guardia'ya düşürük. Geri başımıza ne işler gelecek? Bizi bu videoya neçemin like gelsin? Bu videoya sizler 3000 like gözüme, 3000 olmasa 2500 like. Çok geldi. Saymağa bile şey olmadı. Yukarısı yukarıda da var. Silah yoktu. Burası yan otağa. Bir de adam var canlı burada. İki kill buradan. Utta, utta ka şey. Aldım. Geldi. Kireve. Zambasın bir tane. Ne burada? Oyda, canı bildi. Ölme. Zanı biriydi. Hiç de olmaz. Eyvallah. Çok gizlendi. Hadi geldiler. İçeride kal, içeride kal. Vurdum. Hadi şu lafer var burada. Ha. Bir tane yani yeri açtı. Tarafdadır. Watch out. Burada. Ay, adamlar geldi. Videonu bir dəqiqəlik böldürəm dostlar. PUBG oynayan PUBG həvəskarları UC-lərinizi tam güvənli şəkildə bizdən ala bilərsiniz. Artıq 2 ildir sizlərlə çalışırıq. 055 218 46 40 WhatsApp üzərindən yazmağınız kifayət edir. Hardadır? Marked the location. Burada adam var ha. Şarjda. Daha bir de burada. Watch out. Uy. Ölme. Arkada geldi. Arka korusun. Gördüm. Canan da adam. Watch out. Vurdum. Adam geldi buradan. Watch out. Geldi. Yukarıdaki de vuracak. Yukarıdaki de sizin hilesi var, yoksa böyle geliyor. Ne? Yukarıdaki de sizin hilesi var. 3 nefer var hele de burada. Burada. Sana bildi. Mende. Ay yerimiz yakışırmaz da burada kalak. Ay kakaşa bu oradan bakır. Ne 6x'i ver. Ay da vurdum. Ala. Adam geldi. Bak adam. Bomba atacak sen. Diyan, oynama. Help! Uy. Watch out! Bu nasıl yine attı bombayı? Biraz değil oyna da Yusuf. Ölmedi ala. Ölmesin babat oynaydı bu. Kakaş çok pısızlı kakaştı ya. Yat aşağıda. O eski bu altına bilmeyecek. Doğru geldi.
Düşü boranca gələ. Bayaqdan başımızın ətin yeri orada. Orada necə bomba ata bilər ay Yusif, sən zanı. Biraz Yusif, sən nə deyirsən səfin? Bir yerdə çox dayanırsan. Hırsa bu spreyden lazım idi. Yadı da adam var, yadı da adam var. İşarı şey de atlayın. Ha bu yemiş. Buna bak, benim başımın üstünde uzanıp. Bitkiler. Boş oynadı da. Allah haqqı. Kardeşim bəs beyin de yani. Beyin bedava. Burada dostun kaldırır. Ay seni, ay seni. Kardeşim yat. Sadece hiçbir şey demirəm. Kemal abici sana sen. Ne olur sen? Kaş, biz gaza gelmişiz de yani ağıllı ol. Yani beynim sönür de yani. Beynim söndü sefso da. O airdrop lootta da. Lootta adam işin yoktu. Kaç bir tane işte bundan bir tane atayım koy bura. Tek kalı be. Diyesin. Şu andan başka hiç kim var. Öyle bağlısı oynamış. Məndə, məncə şey var, MG var. Şey yaxın temas olacaq, şey daha yaxşı olacaq. Orada AMR var idi dropda dostlar. Onu mən orada götürmədim. Yəni o bilə-bilə götürmədim. AMR var idi. AMR-dən Groza. Amma Grozadansa MG daha yaxşıdır. Əgər MG olmasaydı əlbəttə Grozanı götürəcəydim. Yat. Hedeflerimi sana. Kardeşim bəs nə? Bizim hedefimiz var da. Bu neydi ola? Bu game mat çox nasıl qaza gətirir. Hara vurur bu gələ sən can? Adam var burada. Hə, qabağımda da Amerə ilə vurur. Bu onsuz da dostlar alana gedəcək. Necə alana gedəcək? Onsuz da qabağa verəcək alanı. Bu gedəndə mən də gələcəm. Qabaqda bir adam var Amerəli. Bayaqdan da elə zahmata vurur. Burada görmür. Aha, Tuguşev kristal 2 vurdu. 3 nəfər qaldıq. Tuguşev, qabağımdakı Amerəli, bir də mən. 2 nəfər qaldıq. Yat. Hala. Yanırdım. Bu otaqdan çıxacağım. Birden ağırlığı qış burada olar.
Yaxınımda olar, yəni bir dənə bombaya düşürdər mənə. Bəli, One Man Squad gəldim. Qardaşım birinci başda öldü. Amma çox gözəl ilerləmişəm. 22 dənə kilim var dostlar. 22 kil. Bu tərəfdən ilerləməyə çalışıram. Bu adam elə bir... Ha, gördüm. Tuguşev. Və bitti. 23 kil. 23 kil. Qardaşım öldü. Amma biliriz ki dostlar, mən bir nəfər olaraq 2 nəfəri yerini tuturam. Ona görə də çox qəşəy bir oyun oldu. 71 xal Tadüç liqində. Möhtəşəm bir oyun. Yusuf, əllərimizə sağlıq. Bir sözün əllərimizə sağlıq. Həqiqətən çox qəşə oynadıq. Çox gözəl oynadım. 23 il. Yəni sen baylanda mən də hazırlamışdım oraya. Bəli dostlar. Yəni çox qəşə oynadıq. Bəli dostlar, videomuzu bəyəndisə like atmağı unutmayın və abunə olmağı unutmayın. Sağ olun, özünüzə yaxşı baxın dostlar.